Bu günlərdə biz hamımız dinlədik ki, Azərbaycan Respublikasının prezidenti İranın Azərbaycana qarşı düşmənçilik siyasətini pislədi və bəyan elədi ki, biz cənubda yaşayan soydaşlarımızın milli hüquqlarını qoruyacaq. Bundan sonra İranın Azərbaycandakı səfiri İranın bayrağının üzərinə Azərbaycan Respublikası prezidentinin dəmir yumruğunu qoyub sosial şəbəkədə yaydı. Bu nə deməkdir? Bildiyimə qədər səfir şovinist Fars Molla rejiminin ən adi hüquqlardan məhrum etdiyi Cənubi Azərbaycanlıdır. O işarələrlə deyir ki, Ermənistandan sonra prezidentin bir yumruğu da bizi heç sayan, kölə etmiş, milli mənliyimizə həqarət edən Fars Molla rejiminin başına dəyməlidir. Mən dünənləri mətbuatdan oxudum ki, Amerika Birləşmiş Ştatlarının analitik mərkəzləri İrandakı vəziyyəti təhlil ediblər və İranın İnqilab Keşikçiləri Korpusu bir video çarx hazırlayıb, həmin video çarxda onlar deyirlər ki, biz birinci başını azad edəcəyik, sonra Yerusalimi. Vaxtilə də İran-İraq müharibəsində deyirdilər ki, əvvəlcə Kərbalanı azad edib, sonra Yerusalimi azad edəcəyik. Əslində onlar bununla diqqəti, İran xalqının diqqətini sosial problemlərdən yayındırmaq istəyirlər və həmçinin farsları rejim ətrafında birləşdirmək istəyirlər ki, baxın, əgər siz öz hüquqlarınız uğrunda mübarizə aparsanız, biz sizə demokratiya versək, hüquqlar tanısaq, o zaman bunu Azərbaycanlılar üçün də etməliyik, o zaman İranın bütövlüyünə təhlükə yaranacaq. Ona görə də siz də gələk gözəlsiniz, öz hüquqlarınız uğrunda mübarizə aparmayasınız. Hörmətli sədr, hörmətli həmkarlar, mən əvvəllər də bu məsələni qaldırmışam. Azərbaycanda dövlət quruculuq istiqamətində atılan addımlar, siyasi proseslər, cəmiyyətimizin inkişafı zəruri edir ki, biz yeni konstitusiya qəbul edək və hesab edirəm ki, həmin yeni konstitusiyada ilk dəyişəcəyimiz məsələ Azərbaycan dövlətinin adının dəyişdirilməsi olmalıdır. Biz bütöv Azərbaycanın cəmi 20%-ni təşkil edirik. Ona görə bizim haqqımız yoxdur ki, Azərbaycan adını iddia edək. Ölkəmizin adı olmalıdır Şimalı Azərbaycan. Yəni, bütün dünya birliyi bilməlidir ki, Azərbaycan 200 il əvvəl iki imperiya tərəfindən ikiyə bölündü. Yəni, biz ikiyə bölünmüş bir xalqıq. Düşünürəm ki, bu həm də Cənubi Azərbaycanlılar üçün bir əlavə stimul olar və buna görə də mən bu məsələni bütün istimaiyyətimizin, xalqımızın, dövlət rəsmlərinin diqqətinə çatdırmağı zərur hesab elədim. Çox sağ olun, diqqət edin.